Salam kanalımın əziz izləyiciləri, mən Hüseinzadə Vafaq. Ekranda gördüyünüz 050 536 78 93 mənim əlaqə nömrəmdir WhatsAppdan onlayn hazırlıqlarla bağlı yaza bilərsiniz. Bugünkü mövzumuz Qədim Hindistan mövzusudur. Qədim Hindistanın təbiəti və əhalisi, əhalisi haqqında məlumat verim. Hindistan Asiyanın cənubunda yerləşirdi. Böyük ölçü olub Hindistan Hindistan yarımadasını və Asiya qitəsinin bu yarmadaya qovşan hissəsini əhatə edir. Yarımadanın qərb hissəsində Qərbin, Qərp hissəsində Hind çayı, şərqində isə Gang çayı axır. Deməli Qərb hissəsində Hind çayı, şərq hissəsində isə Gang çayı axır. Himalay dağlarının dağlarından axmağa başlayan bu iki çay dağlarda qar əriyən zaman böyük daşqın əmələ gətirir. Ən qədim şəhərlər haqqında məlumat verim. Hint qadəsində rədən əvvəl 3-cü minilikdə salınmış şəhərlər xarabalarını aşkara çıxarılıb. Bunların ən böyüyü Mohencədaro və Harappa şəhərlərdir. Harappallar Harappallar öz yazıları olub, ancaq onların yazısının sirri hələ açılmamışdır. Mohencədaro əhalinin içməli suyu ilə təchiz edən su kəməri, kanalizasiya sistemi olmuşdur. o çəmərlə kanalizasiya sistemi harabballarında öz yazılar öz yazıları, yazıları olmuşdur. Eradan əvvəl ikinci ümmenilikdə əhali şəhərləri tərk edib getmişdir və bunun səbəbi də indiyədək hələ də bilinməmişdir. Ar illər haqqında məlumat verim. E Eradan əvvəl 2-ci minillikdə köçəri aritayfalılar Hindistana hərəkət edib və yerli əhali ilə qaynayıb qarışmışdılar. Demişdik ki, Şumerrlər Eradan əvvəl 7-ci, 6-cı minilliklərdə Mərkəzi Asiyadan və Altay dağlarının ətəklərindən Mesopotamiyanın cənubuna dörd dilli xalq olan Şumerrlər köç etmişdi, yerli əhali deyildi. Burada da arilər deməli 2-ci minillikdə, eradan əvvəl 2-ci minillikdə köçəri arı tayfaları Hindistana hərəkət edib və yerli əhali ilə qaynaq qarışmışdı. Onlara raziyələr başçılıq edirdi bu arələrə. Onlar əkinçiliklə məşğul olur, məşğul olurdu, icmalar halında yaşamağa başlayırdı, mal, qara və at ilxları saxlayırdılar. Eradan əvvəl 11-ci əsrdə Hind arilər dəmir emal etməyi öyrənmişdilər. Demişdik ki, Çində ərədən əvvəl 6-5-ci əsrlərdə Çində dəmir emal etməyi öyrəndi Çinlilər. Hind arələrdə ərədən əvvəl 11-ci əsrdə Hind arələr dəmir emal etməyi öyrənmişdilər. Çinlərdən əvvəl 6-cı əsrdə dəmir emalı ilə yanaşı Çində Konfutsiy təlimdə yayılmağa başlamışdı. Hindistanda da Siddartha Gautama Budizmə əsasını qoymuşdu yerdən əvvəl 6-cı əsrdə. Çində Konfutsiy, burada da Budizm təlimi var idi. Deməli, dəmir emalı etmə öyrəndiyin dedik. Hind arilər fillərə həlləşdirirdi. Onlardan təsərrüfat işlərində, döyüşlərdə istifadə edirdi. Pambıqdan parçalar toxuyurdu bu arilər. Deməli, Hind qancsayı haqqında məlumat verdim. Mohencoda orada su kənarı kanalizasiya sistemi, Harappa da öz yazıları olması və 2-ci minilikdə şəhərləri tərk edib getmələri bunun səbəbi indiyədək hələ bilinmir. Arilərdə dedik, 2-ci minilikdə, əradan əvvəl 2-ci minilikdə Hindistana hərəkət etmiş, köç etmiş, yerli əhali ilə qaynayıb qarışmışdır. Rajalar başçılıq edirdə arilərə, əkinçiliklə, nə bilim, malqara, atlıqlarla İcmalar halında yaşamaya başlamışdılar və 11-ci əsrdə Hind arilər dəmir e dəmir emal etmək öyrənmişdilər. Hind arilər filləri əhilləşdirmişdilər, təsərrüfat işlərində, döyüşlərdə istifadə etmişlər bu fillərdən. Daha sonra Hindistanın Gədim dövlətləri əmək məhsuldarlığının artması bərabərsizliyin yaranmasına səbəb olur. Adlı-sanlı adamlar buldarlara çevrilir. Onlar icmaçı kəndlər və qulları istismar etməyə başlayır. Kəndlilərə qulları istismar edir. Hindistanda qulları yad düşmən adlandırırdılar. Deməli Misirdə canlı ölülər Hindistanda isə qulları ya düşmən adlandırırdılar. Tayfa başçıları, rajilər tədricən padşahlara çevrilirdi və beləliklə ərədən əvvəl 1-ci minilikdə Hindistanda padşah hakimiyyəti, qoşunu, çeşişçiləri olan, məmurları olan ilk dövlətlər meydana gəldi. Deməli, əradan əvvəl 2-ci minillikdə e, Hindistanda köçəri aritatların gəlməsi ilə Hindistanda vahid Hint xalqı formalaşır. 2-ci minillikdə. Əradan əvvəl 1-ci minillikdə isə Hindistanda ilk dövlət yaranır. 2-ci minillik xalq, 1-ci minillik dövlət. Yadda saxlayaq, dedik vahid çində vahid dövlət stil sulu ailəsi dövründə vahid xalq xan sulu ailəsinin dövründə olmuşdu. Burada da 2-ci minilikdə bir xalq formalaşır. 1-ci minilikdə isə dövlət yaranmışdı. Deməli, Eradan əvvəl 1-ci minlikdə necə dövlət meydana gəldə, Hindistanda padşah hakimiyyəti, qoşunu, çeşidçiləri, məmurları olan ilk dövlətlər 1-ci minlikdə meydana gəldi. Yadellərlə mübarizəyə keçək. Vahid dövlətin olmaması ölkənin müdafiəsini çətinləşdirirdi. Eradan əvvəl 6-cı əsrdə Hindistanın şimal-qərbi, şimal-qərbi Əhəməni dövlətinin təbii əsrinə keçir. Eradan əvvəl 6-cı əsrdə. Əhəmen dövlətinə son qoyan Makedoniyalı İskəndər əradan əvvəl 327-ci ildə Hindistanın şimalı qərbinə şimalı qərbinə, yəni şimal qərbə həm Əhəmlər, həm də şimal qərbinə, həm də Makedoniyalı İskəndər 327-ci ildə yürüüş etdi. Hintçayına qədər Hindistan torpaqlarını ələ keçirdi İskəndər. İskəndər Hindistanın digər ərazilərini də işğal etmək istəyirdi, lakin illərlə davam etmiş yürüşlərdən, aramsız döyüşlərdən yorulmuş Makedoniya əsgərləri yürüüşü davam etdirməkdən imtina ediblər. Əsgərlərin qətiyyətinə görə İskəndər geri çəkilməyə məcbur olur. İskəndərin ölümündən sonra Makedoniya imperiyasında ağıldığı dövrdə Hindistanda da Yunan-Makedoniya işğalına qarşı mübarizə baş verir və bu mübarizədə Maria sülaləsindən olan Çandraqup da fərqlənirdi. Tezliklə Hind çayı hövzəsindəki ərazilərin bir hissəsi azad edilir. Yəni Çandraqup da Yunan-Makedoniya işğalına qarşı mübarizə aparmışdı. Mariya aləsinə idi. Mağajəsul adəsinin ən qüdrətli hökmdarı isə Aşoka olmuşdu. Aşoka. Aşoka 3-cü əsrin 2-ci yarısında Hindistanı vahid dövlətə birləşdirdi. Deməli Hindistanı iradənəvəl 3-cü əsrin 2-ci yarısında Aşoka birləşdirib vahid şəkildə Hun dövlətini, böyük Hun dövlətini iradənəvəl 3-cü əsrin 2-ci yarısında Teman Tanhu vahid şəkildə birləşdirib, Sinddə də Sind Şeyxuan da iradənəvəl 3-cü əsrin 2-ci yarısında vahid şəkildə Çin dövlətini birləşdirdi. Bütün Hindistan üzərində hakimiyyətini Aşoka möhkəmləndirir. Keçirdiyi istiqatların xalqa çatdırmaq üçün 33 kitabə Hindistanın müxtəlif səmtlərində 33 kitabə qoydurur. Hindistanın tarixində budizmin əsas himayədarı və təbliğatçısı kimi yadda qalmışdı Ashoka. Budizm nə vaxt yaranmışdı? Bəz bayaq dediyim kimi, əradan əvvəl 6-cı əsrdə. Ashokanın vəfatından sonra dövlət zəifləyir. Əradan əvvəl 180-ci ildə Maurya sülaləsi Maurya sülaləsinə son qoyulur. Hindistan yenidən ayrı-ayrı dövlətlərə parçalanır. Hindistanda sosial həyat necə idi? Əkin sahələrinin xüsusi mülkiyyətə verilməsi əmlak və sosial bərabərsizliyini artırır. Və elə dənəvəl 12-ci, 11-ci əsrlərdə Hindistanda 4 əsas kasta yaranır. Deməli Kasta nə idi? İrsi hüquq vəzifələri olan insan təbəqələri və ya qəti müəyyənləşdirmiş hüquq və vəzifələri olan insan qrupları idi. Deməli, kastada ə, hüquq ə, kasta 4 əsas kasta yaranmışdı. 1-ci Brahmanlar idi. Gedəlim onunla. Kasta dediyi ərədən əvvəl 12-11-ci əsrlərdə yarandı. 4 əsas kasta var idi. Birincisi Brahmanlar idi. Brahmanlar kahinlər idi. Brahmanlar. Yəni kahinlər. Kahinlər tanrı adından danışa bilərdilər. İkincisi Kshatri. Kshatri döyüşçüydü bunlar. Kşatriyələr döyüşçü idi. Üçüncüsü Vaişi. Vaişi, Vaişi izması kəndlilər, tacir, sənətkarlar, əkinçilər idi. Dördüncü isə Şudra idi. Şudra ən kasıb aslı insanlar idi, nökərər və qulluqçular idi. Kastaya məxsusluq irsi idi və bu kastadan heç birinə daxil olmayan isə toxunulmaz idi. toxunulmaz. Toxunulmaz adamlar var idi və toxunulmaz kastalara aid olanlara toxuna bilməzdilər. Onlar üçün xüsusi, toxunulmazlar üçün xüsusi qaydalar qoyulmuşdu. Mədəniyyətə keçək. Hindilərin öz yazıları var idi. Fenikiy alfabəsi ilə tanış olmuşdular və qədim hindilərin deməli asan hesablama qaydası ixtira etmişdilər. əsan hesablama qaydası Hindlərə aidddir. Onluq hesablama qaydası Misirlilərə aidddir. 60lıq hesablama sistemi Şumerlilərə aidddir. Şumerlilərə aidddir. Deməli, asan hesablama qaydasını hindilər ixtira etdilər, sıfır rəqəmini ixtira etdilər. Qədim hindilərin etiqadlara, mahəbbətə, Ramayana dastanlarında da öz əksini tapmışdı. Ərəblər Hind rəqəmlərinə mənimsəmişdi. Avropalılar isə ərəblərdən öyrənmişdi. Deməli bunlar sıfır rəqəmini yaratdı. Sıfır rəqəmini ərəblər Hind rəqəmlərinə mənimsədi. Ərəblər Hindlilərdən rəqəmləri mənimsədi. Avropalılar da ərəblərdən mənimsədi öyrəndi. Qədim Hindistanda memarlıq heykətaraclıq da inkişaf etmişdi. Padşah Aşokan dövründə dedik ki, Aşoka bəhiş şəkildə Era dönəvələr 3-cü əsrin 2-ci yarısında Hindistanı vahid dövlətdə birləşdirdi. Maria Sülaləsindən idi. Bütün Hindistan üzərində hakimiyyəti möhkəmləndirmişdi. Öz islahatlarını xalqa çatdırmaq üçün 33 kitabə qoyumdurmuşdu və Budizmin əsas himayədarı, təbliğatçısı idi. Aşokan dövründə möhtəşəm sütunlar olan saraylar, məbədlər inşa olunmuşdu. Sütunların birinin üstündə daşdan yonulmuş 4 aslan heykəli var idi. Daşdan yonulmuş 4 aslan heykəli 4 aslan heykəli Eradənəvəl 3-cü əsra aiddir. 3. Üç. 3-cü əsra aiddir. Qədim möhür isə qədim möhür. Qədim möhür. Qədim möhür isə Eradənəvəl 3-cü miniliyyə aiddir. Bunu yadda saxlayaq. Əsrinə minilik qarışdırmayaq. Mühür 3-cü minillikdə. Daşdan yonulmuş heykəl isə 3-cü əsra aiddir. 4 aslan heykəli 2-ci min dövründə, deməli, e, sütunlar, saraylar, mənbətlər inşa olunurdu və paça Aşokan dövründə sütunların birinin üstündə daşdan yonulmuş 4 aslan heykəli var idi. Bu, demək oldu, paça Aşokan dövründə 3-cü minillikdə isə qədim mühürlər var idi. Eridən əvvəl 1-ci əsrdə isə daşdan yonulmuş darvaza əsl incə sənət nümunəsi idi və Hindistanın zəngin bitgini, heyvana tələmi, Hind xalqının əfsanəvi qəhrəmanları təsvir olunmuşdu. Daşdan yonulmuş darvazanın üzərində daşdan yonulmuş darvaza nə vaxta aid oldu? Eridən əvvəl 1-ci əsrə aid oldu. Azərbaycanın tunç və ilk dəmir dövrü abidələrinin də Hindistan üçün sədiyyəvi olan bəzək əşyaları tapılmışdı bu Azərbaycanın qədim Hindistanla iqtisadi-mədəni əlaqələrinin olduğunu sübut edirdi və Hindistan şahmat oyununun vətəni idi. Hindistanda bu oyun dörd növ qoşun adlandırılırdı. Deməli, şahmatı yaratdı hindililər, dama oyununu yaratdı şumerlilər. Dama oyunu da yaranmışdı Eridan əvəl 3-cü minillikdə. Hansı ki, Hindistanda qədim məhər var. Eridan əvəl 3-cü minilliyə aid. Yedim hindilərin dini etiqadları, deməli, etiqad etdiyi hinduizm dininin qanunları Veda adlı yazılarda toplanmışdı. Hindistanda insanların kastlara bölünməsinə qarşı çıxanlar da var idi. Gautama yoxsuqların ağır vəziyyətdə vəziyyətini acıyırdı. Onun yaratdığı təlim kasta sisteminə qarşı idi. Yəni budizm Eradən əvvəl 6-cı əsrdə Siddharta Gautama tərəfindən əsası qoyuldu. Buddanın təliminə görə insanların cəmiyyətdəki yeri onların mənşəyi ilə deyil, əməlləri ilə müəyyən olunur. Gautama Buddha, Gautamanı Buddha, təlimi isə Budizm adlandırırdılar. Buddha həqiqətlə işıqlanmış bilici demək idi. Konfutsiyədə də bilici təlimini almaq istəyənlər Deməli, bilici adını almaq üçün komputsi təəlimləndir imtahan verirdilər Çin alimləri. Burada da deməli, Buddha həqiqətlə işıqlanmış bilici demək idi. Deməli, Hindistanda ilk şəhərlər Mohenjo-Daro, Harappa şəhərlərindən vaxt meydana gəldi. Ərədən əvvəl 3-cü minilin 1-ci yarısı. Hindistanda qədim möhür nə vaxt meydana gəldi? Ərədən əvvəl 3-cü minillikdə. Harappa mədəniyyəti tənəzzülə uğradı. Bu mədəniyyətlərin tənəzzülə uğraması, eradan əvvəl 2-ci miniliyin əvvəlləri köçərək aritayfaların bura gəlməsi, Hindistanda vahid xalqın formalaşması 2-ci miniliyin 2-ci yarısı Hindistanda 4 əsas qassanın formalaşması, o da 2-ci minillikdir, yəni əsrlə desək, eradan əvvəl 12-ci, 11-ci əsrlər Hind arealər dəmir emal etməsi, o da 2-ci minillik, yəni eradan əvvəl 11-ci əsrdə, Hindistanda ilk dövlətlərin meydana gəlməsi, e, deməli, xalq dedik 2-ci minillik, dövlət dedik 1-ci minillikdə yarandı, vahid Vahid şəkildə dövlətin birləşdirilməsi 3-cü əsrin 2-ci yarısı, Mariya Sulaləsinin ən güclətli hökmdarı Aşokanın dövrünə aiddir. Ərədən əvvəl 6-cı əsrdə 1-ci Daranın hücumu olub, Əhəmin dövlətinin Hindistanın şimal-qərbinə, Əhəmin dövlətinin hücumu olub. Ərədən əvvəl 6-cı əsrdə Budizm yarandı. 327-ci ildə, Ərədən əvvəl 327-ci ildə İskəndər Hindistanın şimali qərbinə hücum etdi və nə məəhəmdə şimal qərbdə, İskəndər də şimal qərbdə, onu da yadda saxlayaq. E, Aşokanı dedik üçüncü əsrin ikinci yarısında yaratdı. Hə, bir də Yunan e, Makedoniya aşqallarına qarşı Cəndoraq Qıpda fərqlənmişdi. Mario sülaləsindən idi o da. Mario sülaləsinin hakimiyyətindən son qoyması ərədən əvvəl 180-ci ildir. Ərədən əvvəl 1-ci əsrdə də daşdan yonulmuş darvaza, Buddha mə mə məbədi var idi. Sonra daşdan yonulmuş 4 aslan heykəli isə Erada nəvəl 3-cü əsrə aiddir. Deməli, qədim Hindistanın təbiyyəti, əhalisi, şəhərləri, xalqı, dövləti, yadellərlə mübarizəsi, sosial həyatı və mədəniyyəti, dini haqqında xronologiyası haqqında məlumat verdim. Qədim Hindistan mövzusuda bu qədər.